Horadiz-Ağbən dəmir yolunun 2023-cü ilin birinci rübündə istifadəyə verilməsi gözlənilir. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov işlərin 2022-ci ilin sonuna kimi yekunlaşdırılacağını açıqladı. 40 kilometr torpaq yatağı hazırdır. Yaxınlarda artıq üst qatı, yəni yolun üst qatını düzməyə başlayacaq. Tunel işləri gedir, körpü işləri gedir. Biraz mina məsələsi var. Orada bilirsiniz ki də bu erməni Allah lənət eləmişdə çox minalar bastırıblar. Onları təmizləmək biraz çətindir. Naxçıvan hissəsində hələlik layihələndirmə işləri gedir, araşdırma işləri gedir. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Şuşaya dəmir yolu xəttinin çəkilməsi barədə də danışdı. Şuşaya layihələnmə gedir. Amma nə vaxt ikincisi olacaq bilmirəm. Onun qərarı verilməyib hələ. Amma layihələnməsi gedir. Layihəni edək. Sonraki qərar, siyasi qərar qəbul olunar ondan sonra. Cavid Qurbanov onu da bildirdi ki, Bərdədən Ağdama dəmir yolu xəttinin bərpası başa çatdıqdan sonra Xankəndiyə də dəmir yolu xəttinin çəkilməsi planlaşdırılır.